Everest zirvəsini və Şimal qütbünü fəth edən ilk Azərbaycanlı alpinist və ən əsası da bizim İsrafil Aşurlu. Bəli, bizimkidir Qarabəbir İsrafil Aşurlu. İndi bütün dünya ondan danışır. Şücayətindən, qəhrəmanlığından, qorxmazlığından danışırlar İsrafilin. Bugün dünya mətbuatı Everesti fəth etmiş ilk Azərbaycanlı alpinist İsrafil Aşurlunun qəhrəmanlığından yazır. O qəhrəmanlıq ki, Nanga Parbat zirvəsində iki turistin həyatını xilas edib. Bunun üçün isə İsrafil Aşurlu öz məqsədini ikinci plana, həyatını da təhlükəyə atıb. Belə ki, həmyerlimiz Himalay silsiləsindəki dünyanın 9-cu ən hündür zirvəsi olan 8126 metrlik Nanga Parbat zirvəsinə qalxarkən 7300 metr hündürlükdə ölüm təhlükəsi qarşısında köməksiz vəziyyətdə qalmış iki alpinistlə rastlaşıb. İsrafil onları xilas etmək üçün zirvə təkanını dayandırıb. Onları baza düşərgəsinə daşımağa başlayıb. Alpinistlərdən birinin, Polşalı Pavel Kopetsinin vəziyyəti çox ağır olduğundan əfsus ki, yolda keçinib. Görmə qabiliyyətini müvəqqəti itirmiş digər alpinist, Pakistanlı Asif Battinini isə düşərgəyə çatdırmaq mümkün olub və onun həyatı xilas edilib. İsrafil Aşurlu ilə əlaqə saxlayıb fikirlərini öyrənmək istədi, amma telefonuna köməkçisi cavab verdi və hazırda qəhrəman alpinistin ölkə xaricində olduğunu bildirdi. İsrafil müəllim hal-hazırda yoxdur ölkədə, yəni Pakistanda da elə qayıtmayıbdır. Qayıtmağı ilə bağlı hələ ki məlumat yoxdur, amma bizim son danışığımız 2 gün əvvəl olub. Dedi ki, Çilasa uçacaqlar. Yəni, ana düşərgədən Çilasa. İnternet şəbəkəsi tapan kimi sizə geri dönüş eləyəcək. Etsə də, etməsə də, o bizim qəhrəmanımızdır. Özü də bu həmyerlimizin ilk xilas etmə işi deyil. O, Türkiyədə baş verən zəlzələ zamanı dağıntılar altında qalanların xilas olunması prosesində də fəal iştirak edib. Azərbaycanın alpinist komandası ilə Ərzurum Beynəlxalq Buzadırmanma Festivalına qatılan İsrafil Aşurlu bir gün sonra İzmirə yola düşəcəkmiş. Amma Türkiyənin bir neçə şəhərində zəlzələnin baş verdiyini öyrəndiyidən sonra könüllü olaraq Türk alpinistlərindən ibarət dəstəyə qoşulub. Fəlakət zonasına yollanan Qarabəbirimiz burada onlarla insanın həyatını xilas edib. Azərbaycan Alpinist Klubunun təsisçisi, Azərbaycan Alpinizm Federasiyasının baş katibi İsrafil Aşurlu üç rəngli bayrağımızı fəth etdiyi bütün zirvələrdə dalğalandırıb. Aşurlunun fəth etdiyi sayca 6-cı, 8 minlik zirvə isə Nepalda yerləşən Makalu zirvəsi idi. Hündürlüyü 8485 metr olan Makalu 8 minlik zirvələr arasında ən çətin fəth olunanlardan sayılır. Ümumiyyətlə, İsrafil Aşurlu 2007-ci ildə Everest, 2009-cu ildə Qələbə, 2011-ci ildə Kançencanga, 2019-cu ildə isə Lhotse və Manaslu zirvələrinə çıxıb, keçmiş əsrinin 5 ən hündür zirvəsinin hamısını fəth edərək Qarabəbir fəxri adını qazanan ilk azərbaycanlıdır. Bizə yalnız həmyerlimizə uyğun iqlim arzulamaq qalır ki, yeni zirvələrin fəthinə mane olmasın. Aytən Sakit qızı, APA TV.